Salam virtual oxucular. Sizlərə Azərbaycan bayatları kitabından bir neçə bayat səsləndirəcəm. İlk öncə kitab haqqında qısa məlumat verim. Kitab Bakıda 2004-cü ildə 21-ci əsr yeni nəşrlər evi nəşriyyatında çap olunmuşdur. 304 səhifədən ibarətdir. Bayatı Azərbaycan şifahi xalq poeziyasının ən geniş yayılmış janrlarından biridir. Bayatılar Azərbaycan şifahi xalq ədəbiyyatından yazılı ədəbiyyata da keçmişdir. Oxuculara dəyərli töhfə olan bu kitaba, bayatı janrının uzaq keçmişimizdən bəri yaradılan nümunələr də daxil edilmişdir. Kitabda 26 mövzuda bayatılar da cəmləşmişdir. Bunları arxa, kömək, namus, qeyrət, eşq, məhəbbət, layla, nazlama, ağı, oxşama, vətən və qürbət mövzulu bayatılar təşkil edir. Elə məhz sizlərə səsləndirəcəyim bayatılar da vətən mövzusundadır. Mən aşiqəm Qarabağ, Şəki Şirvan Qarabağ, Tehran cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Əziziyəm Diləngəz, bağda gülə Diləngəz, qürbətli xan olunca vətənində Diləngəz. Gəmi gəldi, yan gəldi, içində bir can gəldi, vətən həsrəti çəkdim, gözlərimə qan gəldi. Payız qışdan əzəldi, yarpaq tökən xəzəldi, vətən viran olsa da, o cənnətdən gözəldi. Gəzdim dağı, aranı, seçdim ağdan qaranı, vətən viran olsa da, cənnət gördüm oranı.